Salam dostlar. Bugün sizə mənə Facebook, Instagram kimi sosial şəbəkələrdən çox sıx gələn bir sualla bağlı məlumat vermək istəyirəm. Doktor, siz əməliyyatı lazerlə icra edirsinizmi? Bu şəkildə söyleyeyim. Neyrocərrahiyyədə, ümumiyyətlə tibbdə lazer termini el arasında məşhurlaşan bir termindir. Yəni lazer deyilən bir cihazın deyil, daha çox elektrokoaqulyator deyən bir cihazı insanlarımız lazer olaraq bildirirlər. Və yaxud da bunu bəzi həkimlərimiz xəstəyə ikna eləmək məqsədi ilə mən sənin əməliyyatını lazerlə icra edəcəm şəkildə söylənilir. Lazer deyilən bir şey çox məhdud sayda icra olunan bir əməliyyatlardır. Neyrocərrahiyyədə bu lazer deyilən bir termin yoxdur. Neyrocərrahi əməliyyatların çox böyük hissəsi açıq icra olunur. Bəli, indi hal-hazırda dəfələrlə böyüdən mikroskop cihazı vardır ki, bu da əməliyyatda ola biləcək riskləri, ağırlaşmaları ciddi miqdarda azaldır. Xəstəxanamızda da, klinikamızda da bu mikroskopla təmin olunub və əməliyyatlarımız bunlarla icra olunur və bizim klinikamızda hal-hazırda olunan alətlər istər mikroskop olsun, istər nerv naviqasiya cihazları olsun, istər neyromonitorlar olsun, bunların hamısı ilə əməliyyatlar icra edə bilirik. Və bu neyromonitor cihazı ilə əməliyyatlarımızda sinir zədələnmə ehtimalı minimala endiririk. Neyronavigasiya cihazında isə kiçik ölçülü şişlərdə və yaxud da başqa patologiyalarda bunu yerinin müəyyən olunmasında çox kömək edir. Çox sağ olun, təşəkkür edirəm.